Məmmədov Elnur İsrafiloğlu Daşyasan rayonu Xoşbulaq kəndində anadan olub. Ailəsi ilə birlikdə müəyyən dövrə kimi orada yaşayıblar. Sonradan Gəncə şəhərinə köçüblər. Gəncənin Vtaroyçast adlanan ərazisində məskunlaşıblar. Elnur Məmmədov Gəncə Kənd Təsərrüfatı Akademiyasını bitirib, amma ixtisasına uyğun iş tapa bilmədiyindən 2013-cü ildən müddətdən artıq xidmətçi kimi silahlı qüvvələrdə xidmətini davam etdirir. Kəşfiyyatçı əsker olub, ailəli olub, 4 yaşında 2 əkiz qız evladları var. Oktyabrın 2-sində Murovdağ istiqamətində hücum zamanı yoldaşları ilə şəhid olub. Amma cəsədləri yalnız 51 gündən sonra, noyabrın 23-də götürülüb və dəfn olunub. Şəhid anası Maisə Pirverdiyeva bildirir ki, qeydiyyatda Daşkəsəndə şəhid oğulları yaşadıkları Gəncə şəhərində dəfn olunduğuna görə iki inzibat rayon arasında çaşbaş qalıblar. Elə dövlət rəsimlərini də təkcə dəfində görüblər. Səfərbərlik üzrə dövlət xidmətinin 3000 manat dəfn xərci üçün verdiklərindən başqa heç bir maddi kömək görməyiblər. Ana bildirir ki, tanıdıqları şəhid ailəsinin 650 manata başdaşı qoydurduqlarını eşidəndə canlılarını əlavə qayğı alıb, onları da bu aqibət gözlədiyini düşünürlər. Nümayəndəsi bir dənə şəhid götürüldüyü günün gəldiyindən başqa heç gəlib nə bizlə maraqlanıblar, nə onun uşaqlarından maraqlanıblar, nə soruşublar, nə eləyiblər. Bax, heç bir dənə bu qapıya gələn olmuyor. Bir dənə şəhidin götürüldüyü günü gələndən başqa heç kim gəlməyib. Heç kim maraqlanmır. Yox, heç kim. Bax, Daşkəsən rayonundan heç kim gəlmir bu qapıya ki, görək bu şəhid, bu şəhidin burada uşağı, ailəsi nə tərd olanır, nə ayrılır, nə yeyirlər, nə içirlər. Bir elə gələk bir saat üç olmasa bir otaq dərdlərlə şərik olaq. Heç kəs gəlmir. Ailənin ikinci oğlu Məmmədov İsa İsrafil oğlu da savaş başlayan gündən könüllü cəbhəyə yollanıb. Cənub cəbhəsində Füzulidən Şuşaya kimi döyüş yolu keçib, yüngül qəlpə yarası da alıb. Qardaşının şəhidliyinə görə bir neçə gün əvvəl tərxis olunub. Bitti. O, Polat Həşimov vurulanda heç mən bilmirdim. Mənim o bir soğulum, o bir otaqdan. Gözləri dolmuş. Telefonda gəldi Erməniyədənə belə sistemlər başına söyə-söyə ki, mama buna bax, generalı vuruqlar, dedi bunlar. Generalı vuruqlar, az qalırdı kimə qarşısın. Evdə idi, elə bəyəxlər getdi üzdə, harası işi var idi. Getdi, gedib xəlvəti, hərbi biletini götürüb ki, yazılmışdı, biz heç xəbərimiz yox idi, gedib onun könüllü yazıldı onunla. Könüllü yazıldı, getdi. O da o Füzulinin alınmasında zadda da, o Qarabağ alınmasında, hamısında iştirak edib. Axırında da Şuşada olur. Şuşadan da yaralanmış, əli də yaralanmış, orada əli ucundan nəsə dəyif yaralanmışdı ucundan, hələ də tutarmıyıb, hələ də heç tutarmıyıb. Heç bu oğlum da belə şəhid oldu. Şəhid olmağına görə də bunu bıraxdılar. Şəhid ailəsi onlara məxsus Daşkəsəndə olan pay torpaqlarının da mənimsənilməsini qeyd edib. Mən bu şəhid olan oğlum Daşkəsəndə kvartirat qalırdı. Getdim, müraciət elədim icra nümayəndələrinə. Kimdə icra hakimiyyətinin özü yox idi. Daşkəsən niyə xoşbulaqla? O ki, torpaqlarını almaq üçün də uşağımın özümün orada bizim də haqqımız var.